Dünyada elə bir ölkə yoxdur ki, Qarabağı Azərbaycanın bir hissəsi kimi tanımasın. Ermənistan da hər zaman Azərbaycanın ərazi bütövlüyünü tanıyıb, lakin bunu heç də həmişə bəyan etməyib. Bu sözləri Ermənistan Başnaziri Nikol Paşinyan keçirdiyi mətbuat konfransında səsləndirib. Sitat, biz bu reallıqdan xəbərdar idik, ya yox bu, başqa sualdır. Bizim mövqeyimiz ondan ibarət idi ki, bütün dünya nə cür qəbul edirsə, biz də o cür etməliyik. Ola bilsin ki, hansısa mərhələdə mən də əksinə hərəkət etmişəm, amma sonda reallığı qəbul etməyə məcbur qaldıq deyə Paşinyan bildirib.